Demək olar ki 2020-ci il həqiqətən bizim zəfər tariximizə böyük bir qələbə sevincə yaşatdı və bunlar demək olar ki Azərbaycan illirlərinin sayəsində oldu. Bunu da ki öz qanı başından ən birinci şəhidlərimizə, sonra yaralılarımıza və hazırda yenə də də bu süngərlərdə, bizim postlarda xidmət edilən əsgər zabitlərimizə boştuyur. Və bununla bağlı bütün mən hərbi ailələri hər birini təbrik edirəm. Əlbəttə bu bir tərəfindən sevinçdir, bir tərəfdən kədərdir. Çünki şəhid ailələrimiz belə deyə idi, yəni bu zəfəri yaşayırıq, amma onlara da ən birinci baş sağlığı diləyirəm ki, onların evladlarının sayəsində, bizim qardaşlarımızın sayəsində belədir. Onların qanı balasına biz öz əzəli torpaqlarımıza geri döndük. Biz bu sevincin bu il ərzində 2020-ci ildə yaşadıq. Biz tarixə öz imzamızı atdıq ki, Biz hərbçilər dünyada Azərbaycan hərbçiləri həqiqətən dünyada sözün dedi və öz əzəli torpaqlarına geri qaytdıq. Biz şühamıza, Qəlbəcərimizə, Ağdamımıza və yerdə qalan bütün torpaqlarımıza artıq Azərbaycan əsərlərini deməklə ki, orada səsi gəlir, öz gücünü, öz qudratını göstərir və bütün dünyada buna şahid olur. Və bununla bağlı bütün xalqımızı bir daha təbrik edirəm. Yenə də deyirəm bütün şəhidlərinə də baş sağlığı diləyirəm ki onlar bu evladları ilə demək olar ki həqiqətən bu xalqa, millətə bir qəhrəmanlar yetişdirmişdirlər. Onların qarşısında hər birimiz başa əriyirik. Bütün yaralılarımıza da Allahdan şəfa diləyirəm.